yola yetmeyişim. Ak yolumla dönmeyecek azatlığa yetmeyişim. Esker vatan emaneti, yurt emaneti. Esker ocağı emaneti, od emaneti. Esker vatan emaneti, yurt emaneti. Esker ocağı emaneti, od emaneti. Bu halkın dilinde ta ezbersiniz.
2780 şəhid. Aydın səmalardır, açıq alındır. Sizin sayənizdə Ağdam azaddır. Kəlbəcər azaddır, Laçın azaddır. 2783 şəhid. Xudayar səsində vətən sözüsüz. Qarabağ uğrunda təkcə şəhid yox, həm də Qarabağın artıq özüsüz. Bayraq kölgəsində şəhid məzarı. Bundan müqəddəs yer tanımıram mən. Vurulsam, yıxılsam, yaram qan versə, durub savaşaram, tanı, buyam mən. Qan sızan yarandan öpürəm şəhid, öpürəm boş qalan çəkmələrindən. Öpürəm savaşda tabloya dönən o məğrur duruşlu əsərlərindən. Bizə haqqınızı halal eyləyin. Sizlərin hər addım izi vətəndir. 2780 şəhid, 1245 yaralı igid, yüzlərlə qəhrəman qazi vətəndir. Qatil gülləsindən qurban gedirsən, gözünüz sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin öz zülmüklə, min bir şəri ilə, min bir böhtanı ilə, həqiqət uğrunda ölümləri ilə ölümü kamına çəkdi şəhidlər. Oşənbə gecəsi o qatil günü mümkünə döndərdiyi çox namümkünü. Xalqın qəlbindəki qorxumu üçünü o gecə dağıdıb yıxdı şəhidlər. Tarixi yaşadıb diləyimizdə bir yumruğa döndük o gecə biz də. Yıxıb çölədiyi ürəyimizdə cəsarət mülkünü yıxdı şəhidlər. Onlar susturulan haqqı dindirər, qaraca torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər, axı el qeyrəti çəkdi şəhidlər. Buludlar hayqırır, şimşəklər dinir, hər əsən küləkdən qopur bu nida. Ulduzlar sayrışır, mələklər dinir, yurt sevən ürəkdən qopur bu nida. Azərbaycan can içində bir candır, Qarabağ əbədi Azərbaycandır. Hər qaya köksündə, hər dağ başında, tarixin daşlarda dil açıb deyir, bu qədim torpağın hər qarışında, şəhid məzarları dil açıb deyir. Azərbaycan can içində bir candır, Qarabağ əbədi Azərbaycandır. Gəlmədik dünyaya ağlamaq üçün, çıxa bilməz bizi bir küncə dünya, əbədi yadında saxlamaq üçün. Qoy bir deyişsin bu qoca dünya, Azərbaycan qan için, can içində bir candır, Qarabağ əbədi Azərbaycandır. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim ya ağlayım mı? Adın tarixlərə yazdı şəhidlər, Haqqın dərgahına qalxdı şəhidlər. Ay ana saçını dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib yanma alışma, adın tarixlərə yazdı şəhidlər, Haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlik adını ucuz tutmayın, öldülər sözünü dilə almayın. Onlar yaşayırlar siz unutmayın, adın tarixlərə yazdı şəhidlər, Haqqın dərgahına qalxdı şəhidlər. Asta basın o torpağa, orada şəhid nəfəsi var, qan qarışmış o palçığa, sönmüş şəhid nəfəsi var. Qurban olun yavaş gəlin, o dağlarda, o daşlarda, qara şanlı bir ananın dağlar boyda yarası var. Qurban olun ana torpaq, bəş qucaqla sən balanı, güllə dəymiş bir şəhidin evdə körpə balası var. Thank you.
Afganistan İctimai Birliği, Qazilər Şurası, eləcə də Qaynaq Kənd Cəmaatı şəhidlərimizin Ehsan Bulağının açılışına yoxsunuz. Mən bütün təşkilatlar adına Qaynaq Kənd Cəmaatına öz minnətdarımızı bildirirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onları qəbrin nurla doldursun. Yəni bu günləri biz qazilər, biz veteranlar bütün şəhid anaları qarşısında baş əyirik, əllərindən öpürük. Allah onların canı sağ eləsin ki, belə övladlar yetişdiriblər. Bu günləri bizim 30 il işğalda olan Qarabağ torpaqlarımızı azad ediblər. Yenə də mən bütün təşkilatlar adından Qaynaq Kənd cəmaatına öz minnətdarlığımı bildirirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə, veteranlarımıza can sağlığı versin. Sağ olun, minnətdarım. Sağ olun.